Salam, hər vaxtınız xeyir olsun. Prezident İlham Əliyev İtaliyada işgüzar səfərdədir. Real intervüdə bu barədə danışacaq. Studiyada qonağım Milli Məclisin 6-cı çağırış deputatı Ceyhun Məmmədovdur. Ceyhun Məmm, xoş gördük sizi və qeyd elədiyim kimi Prezident İlham Əliyev İtaliyada işgüzar səfərdədir. Öncə istərdim İtaliya-Azərbaycan münasibətlərinə toxunaq, tarixi əlaqələrindən başlayaq. Ümumiyyətlə, bu əlaqələrin tarixi hara gedib çıxar? Düşünürəm, öncə qeyd etməliyik ki, ümumiyyətlə, bugün Azərbaycan-İtaliya münasibətləri digər bir çox Avropa ölkələri üçün bir nümunədir. Yəni, bugün bizim İtaliya ilə münasibətlərimiz ən yüksək səviyyədədir. 1992-ci ildə İtaliya Azərbaycanın müstəqil dövlət olmasını təsdiqlədi və eyni zamanda 97-ci ildə səfirlik açıldı, eyni zamanda 2003-cü ildə də bu səfirlik açıldı, yəni Azərbaycan tərəfindən. Və sonraki diplomatik əlaqələr qurulmağa başladı. Bəli, qurulmağa başladı və həmin dövrdən də başlayaraq çox sürətli bir formada bizim əlaqələrimiz inkişaf etdi. Yəni, mən bunu nə üçün bir nümunə qeyd edirəm? O mənada ki, biz bütün sahələrdə çox sıx əməkdaşlıq edirik. Burada mən düşünürəm, ən önəmli məsələlərdən biri bu dövrdə, bu mərhələdə İtaliyanın hər zaman Azərbaycanın haqlı mövqeyini dəstəkləməsi, Azərbaycanın daxili işlərinə qarışmaması və eyni zamanda Azərbaycan əleyhinə qara yaxma kampaniyası aparmamasıdır. Yəni, bugün biz digər ölkələrə baxanda, xüsusilə Fransa və bir neçə ölkənin nümunəsində biz davamlı olaraq bizə qarşı müxtəlif kampaniyaların aparıldığının şahid oluruq. Amma İtaliya isə bu proseslərdə, baxın, vətən müharibəsi dövründə bizim yanımızda oldu. 2020-ci ildə yəni İtaliyada Azərbaycan ili elan olunması məsələsi, bugün bütün sahələrdə, yəni yaşıl enerji, ağıllı kənd, yaşıl kimya, kommunikasiya, neft sahəsində, iqtisadiyyat sahəsində, təhsil sahəsində bugün Azərbaycanda Azərbaycan-İtaliya Universiteti yaradılması ilə bağlı işlər davam etdirilir və bugün İtaliya Azərbaycanın əsas qaz alan və eyni zamanda neft alan ölkələrindən biridir. Biz ümumi statistikaya baxanda, indi 2023-cü ili biz bütövlükdə götürdükdə, yəni 15 milyard ticarət dövriyyəsi. Bu kifayət qədər böyük bir rəqəmdir, ixrac 15 milyard. Yəni, bütün bunlar bizim əlaqələrimizin nə qədər yüksək olduğunu göstərir. Son illər Cənab Prezident davamlı olaraq bir neçə dəfə İtaliyaya səfər edibdir. İtaliya rəsmiləri Azərbaycana səfər ediblər. Biz biraz bundan əvvəl qeyd etdik. Demək olar ki, bütün sahələrdə Azərbaycan şirkətləri ilə İtaliya şirkətləri əməkdaşlıq edir və bugün Azərbaycanda 100-ə yaxın İtaliya şirkəti qeydiyyatdan keçib fəaliyyət göstərirlər. Və bu da özünü bir çox sahələrdə göstərir. Yəni, biz hərbi müstəvidə əməkdaşlığı qeyd edə bilərik. Azərbaycan bugün İtaliyanın enerji təhlükəsizliyində çox mühüm rol oynayır. TAP, TANAP layihəsinin əsas demək elementlərindən biri kimi. Əsas ticarət tərəfdaşlarındandır. Biridir, Azərbaycanın əsas ticarət tərəfdaşıdır. Və bütün bunlar onu göstərir ki, bugün Azərbaycan-İtaliya arasında münasibətlər ən yüksək səviyyədədir və təbii ki, burada da hər iki ölkə rəhbərinin, aidiyyatı qurumların, xüsusilə də cənab prezidentin rolunu biz qeyd etməliyik. İndi biz, baxın, o qədər bu əməkdaşlığın dairəsi genişdir ki, hətta Qarabağda bugün İtaliya şirkətləri işləyir, bugün Qarabağda bizim milli mənəvi abidələrimizin, mədəniyyət abidələrimizin bərpasında, ümumiyyətlə, Qarabağın yenidən qurulmasında da İtaliya şirkətləri fəal şəkildə iştirak edilir. Elə sizin sözünüzə qüvvət, İtaliya Azərbaycan Ticarət Palatasının prezidenti Manuela Traldi də qeyd edib ki, İtaliya şirkətlərinin Qarabağın bərpasında iştirak etməyə çalışdıqlarını İtaliya biznesi üçün işğaldan azad edilmiş ərazilərdə getdikcə daha çox imkanlar yarandığını söyləyib və bu
Qarabağ və Şərqi Zəngəzurda gələcəkdə Azərbaycan və İtaliya şirkətlərinin daha hansı formada əməkdaşlığına, yəni bir işarə ola bilər sizcə? Burada öncə onu qeyd etməliyik ki, cənab prezident İlham Əliyev qeyd etmişdi ki, Qarabağın bərpasında əsasən o şirkətlərə, o dövlətlərə üstünlük veriləcək ki, onlar Azərbaycanın mövqeyini dəstəkləyib və bu məsələdə haqlı mövqe nümayiş etdirirlər. Və o mənada bugün biz ümumi Qarabağa, Şərqi Zəngəzura baxanda burada ən çox işləyən şirkətlərdən birinin İtaliya şirkətləri olduğunu görürük. Biraz bundan əvvəl mən qeyd etdim. Burada əlamətlər, xüsusiyyətlərdən biri odur ki, mən hesab edirəm, onun da üzərində xüsusi durmalıyıq ki, bugün məscidlərimizin bir hissəsi Qarabağda İtaliya şirkətləri tərəfindən bərpa olunur, təmir olunur, inşa olunur. Yəni, bu proses... həm də bəzi qərb dövlətlərinə bir nümunə olmalıdır ki, onlar, belə deyək, məscidlərə qarşı, müsəlmanlara qarşı bir onlarda islamofobiya deyilən bir şey var. Amma siz də qeyd elədiniz ki, Qarabağ və Şərqi Zəngəzurda məscidlərin tikilməsinə, onların yenidən restorasiyasına ki, İtaliya şirkətləri bu formada dəstək göstərirlər. Təbii, yəni burada indi biz bir çox sahələrdə əməkdaşlığı qeyd etdik. Yəni biz eyni zamanda Azərbaycanın İtaliyada, Vatikanda gördüyü işləri də xüsusi qeyd etməliyik. Bildiyiniz kimi, əsasən bunlar nədən ibarətdir? Heydər Əliyev fondunun xətti ilə burada, yəni xristiyanlığa aid abidələrin bərpası, ümumiyyətlə bugün Heydər Əliyev fondu ilə Vatikan arasında sıx əməkdaşlığın olması, bugün İtaliyanın dini qurumları ilə, ümumiyyətlə, dini sahədə əməkdaşlığının davamlı olaraq inkişaf etdirilməsi, qarşılıqlı səfərlərin təşkili, biz dəfələrlə görmüşük ki, rəsmi görüşlər təşkil olunur və məsələlər müzakirə olunur. Və burada diqqət çəkən bir məqam da odur ki, baxın, bugün biz dünyanın ümumi mənzərəsinə baxanda sizin də qeyd etdiyiniz kimi islamofobiyanın sürətli bir formada artdığını görürük. Amma bu proseslərdə biz müəyyən qədər düzdür. Bu proses bütün Avropada getsə də, amma İtaliya rəsmilərinin, İtaliya dövlətinin hazırda hakimiyyətdə olan o siyasilərin fəaliyyətində biz fərqli bir yanaşmanı görürük. Yəni əslində biz bunu deyirik, əslində xristiyanlar tərəfindən bir məscidin bərpası, tikilməsi, yenidən qurulması da əslində bəli, bu da bir tolerantlığın göstəricisidir. Bu da bir əməkdaşlığın ən gözəl nümunələrindən biridir. Yəni, bugün bəzi yerlərdə məscidlər dağıdılarkən, müsəlmanlara qarşı ayrı seçkilik baş verərkən, bu proseslərin bir ağırlı formada getdiyini biz görərkən, İtaliyan yanaşmasında isə bir fərqli bir yanaşmanı görürük və bu da həm də mədəniyyət abidələrinə, mədəniyyətimizə olan demək, diqqətdir, həm də bu sahədə əməkdaşlıqdır. Ümumiyyətlə, biz bu prosesə baxanda görünən odur ki, İtaliya bütün sahələrdə Azərbaycandan əməkdaşlıq etmək istəyir. Yəni, misal üçün, bugün biz baxırıq, dəmir yolu ilə bağlı şirkətlər var, Azərbaycanda görüşdülər və müəyyən işləri həyata keçirmək istəyirlər. Yeni istehsal müəssisələrinin yaradılmasıdır. Biraz bundan əvvəl mən qeyd etdim, bugün əslində Azərbaycanın əsas hədəf və məqsədlərindən biri yaşıl enerjinin Qarabağ, Şərqi Zəngəzur vasitəsilə Avropaya ötürülməsidir. Zəngəzur dəhlizə açıldıqdan sonra bizim belə bir layihələrimiz var və bu sahədə də, yəni hazırda, yəqin ki, indi biz onun şahidi olacaq bugün cənab prezident, hörmətli Mehriban xanımla İtaliyada olarkən bəzi məsələlər və sənədlər imzalanacaq, yəqin ki, birazdan sonra mətbuata açıqlama veriləcək. Mən hesab edirəm ki, İtaliya şirkətləri bu prosesdə maraqlıdır, Azərbaycanda maraqlıdır və bu əməkdaşlıq əsasən enerji sahəsində, müəyyən dəmir yolu sahəsində, eyni zamanda bu bölgədə yeni istehsal müəssisələrinin yaradılmasıdır. Biz əvvəlki dövrdə də dəfələrlə görmüşük ki, yaşıl enerji ilə bağlı Azərbaycan, İtaliyanın cənab prezidentin də iştirakı ilə Bakıda böyük bir tədbir keçirildi və bu istiqamətdə də müəyyən addımların atılması gözlənilir. Hazırda bir neçə layihə var, yəni o layihələr üzərində danışıqlar aparılır, müzakirələr aparılır. Yəqin ki, mən düşünürəm bu görüşlərdə və biz onların bəzilərinin artıq təsdiqləndiyinin və yeni layihələrlə bağlı müzakirələrin aparıldığının şahidi olacaq. Aha, eyni zamanda, Cəmən, biraz öncə də siz qeyd elədiniz,
Bakıda Azərbaycan-İtaliya Universiteti təmir olunur, yəni tikilir daha doğrusu. İstərdim ki, ona görə də Azərbaycan-İtaliya təhsil əlaqələri barədə danışaq. Yəni bu universitetin gələcəkdə istifadəyə verilməsindən sonra iki ölkənin təhsil sistemində nə kimi inkişaf olacaq? Yəni təhsilimizə necə töhfə verəcək? Biz öncə onu qeyd etməliyik ki, bugün ümumiyyətlə İtaliya bir sıra Avropa ölkələri kimi təhsil sahəsində də kifayət qədər uğur qazanmış ölkələrdən biridir və eyni zamanda İtaliyada təhsil ödənişsizdir. Ümumən götürdükdə digər ölkələrlə müqayisədə İtaliyanın fərqli bir yanaşması var və bugün çoxlu sayda Azərbaycanlı gənc İtaliyada təhsil alır. Hər il İtaliya özü də Azərbaycanlı tələbələr üçün müəyyən şəraiti yaradır. Və bugün İtaliya mühəndislik, texniki sahədə, kənd təsərrüfat sahəsində kifayət qədər uğur qazanmış universitetlərin yerləşdiyi bir məkandır. Və Azərbaycan da həm də dizayn sahəsində bildiyiniz kimi bugün İtaliya universitetləri ilə, yəni müştərək universitetin ADA ilə birlikdə yaradılmasından bağlı qərara gəlinib. Artıq bu istiqamətdə xeyli işlər görülübdür və universitetin fəaliyyətə başlaması üçün bütün addımlar atılıb və burada daha çox da eyni zamanda qeyd etdiyimiz kimi texnik sahədə, kənd təsərrüfat sahəsində, mühəndislik, kimya və digər sahələrdə əməkdaşlığın qurulması ilə bağlı planlar var və eyni zamanda burada söhbət ondan gedir ki, indi biraz bundan əvvəl mətbuatda da bəzi məlumatlar verildi. Yəni, neft-qaz sahəsində müəyyən texnoloji yeniliklərin tətbiqi və s. məsələsi də və hesab edirəm ki, bu bir unikal nümunədir ki, Azərbaycan-İtaliya Universiteti yaradılır. Yəni, bu, bilirsiniz, bizim gənclər gedir orada, müəyyən təbii ki, Avropada yaşamaq, oxumaq o qədər də ucuz deyil. Biz bununla öz gənclərimizə, tələbələrimizə imkan yaradırıq ki, onlar gəlib Azərbaycanda bu həmən təhsil alırlar. İtaliyalı müəllimlərin iştirakı ilə və ən yüksək biliklərə və bacarıqlara yiyələnirlər. Qeyd etdiyim kimi, yəni bura həm də dizayn, bildiyiniz kimi İtaliyaya bu sahədə də kifayət qədər yəni təcrübəyə və dünyada məşhur ölkələrdən biridir. Və bu da təbii ki, bizim təhsilimizə öz töhfəsini verəcək, bizim gənclərimizin bilik və bacarıqlarının artırılmasına, eyni zamanda Azərbaycan universitetlərinin inkişafına da öz müsbət təsirini mütləq göstərəcək. Hər şey əslində siyasi əlaqələrdən, diplomatik əlaqələrdən başladı, amma bugün sizin də biraz öncə qeyd elədiyiniz kimi Azərbaycan-İtaliya arasında iqtisadi əlaqələr daha sürətlə inkişaf edir və biz TAP-TANAP layihələrinin adını çəkdik ki, yəni neft-qazın ixrac olunması ilə bağlı, onların daşınması ilə bağlı gələcəkdə daha bu sahə hansı formalarda genişləndirilə bilər? Məsələn, biz Çinlə Azərbaycan əlaqələrini məsələn nümunə olaraq göstərə bilərik. Gələcəkdə də bu formada əlaqələrin genişlənməsi mümkün ola bilərmi? Məsələn, Çin sahibkarları, Azərbaycan sahibkarları artıq həm müştərək, həm də paralel formada bir çox işləri ortaya qoya bilirlər və bu İtaliya ilə bu gələcəkdə necə ola bilər? Əslində, bugün İtaliyada da bunun üçün çox geniş imkanlar var və bizim gördüyümüz odur ki, İtaliya şirkətləri bu məsələdə maraqlıdırlar. Dəfələrlə Bakıda Azərbaycan-İtaliya iş adamlarının forumu keçirilib və eyni zamanda Cənab Prezidentin səfərləri zamanı da Azərbaycan-İtaliya iş adamlarının forumları keçirilibdir. Yəni, mən düşünürəm ki, bunun üçün çox geniş imkanlar var. Ümumiyyətlə, indi biz TANAP-TAP layihəsindən çox danışırıq. Yəni, və bugün bir daha biz onu qeyd etməliyik ki, yəni İtaliyaya Azərbaycan qazının əsas alıcısıdır, eyni zamanda neft məhsulunun əsas alıcısıdır və eyni zamanda burada, biraz bundan əvvəl mənim də qeyd etdiyim kimi, mediada verilən ilkin məlumatda da biz görürük ki, bugün Azərbaycan-İtaliya şirkətlərinin ən çox əməkdaşlıq edə biləcəyi sahələrdən biri neft-qaz sahəsidir. Və bu sahədə yeni texnologiyaların tətbiqidir. Və ümumən də baxanda, yəni bugün İtaliya şirkətləri Azərbaycan dəmir yolu şirkəti ilə əməkdaşlıq etməkdə maraqlıdır.
enerji sahəsində, yəni yaşıl enerji sahəsində Azərbaycanla bu sahədə əməkdaşlıqda maraqlıdır. İndi təhsillə bağlı biz dedik. Bildiyiniz kimi hərbi sahədə bizim əməkdaşlığımız var. Hətta bir müddət bundan əvvəl cənab prezidentə İtaliya şirkəti tərəfindən İtaliyanın hərbi təyyarəsi də yəni hədiyyə olundu. Bugün bir sıra sahələrdə İtaliya şirkətləri hərbi müstəvidə sıx əməkdaşlıq edirlər. Bizim yəni Müdafiə Sənayesi Nazirliyi ilə İtaliyanın demək bu sahədə fəaliyyət göstərən strukturları əməkdaşlıq edə bilər. Yəni burada bu cür münasibətlərdə əsas həll edici rolu ölkə liderlərinin, rəhbərlərinin əlaqələri, münasibətləri və dövlətlər arası əlaqələr xüsusi rol oynayır. Və hesab edirəm ki, bu da iş adamlarına geniş imkanlar yaradır. Yəni, bugün İtaliya məhsulları Azərbaycanda satılır, bəzi Azərbaycan məhsulları İtaliyaya ixrac olunur. Bugün bunun üçün çox geniş bir potensial var və hesab edirəm ki, bu görüşlər vasitəsilə, bu müzakirələr vasitəsilə hansısa bir sahə ilə biz çərçivələndirilməli deyilik. Bütün sahələrdə var. Yəni, yeni avadanlıqların alınması, texnologiyaların alınması, bu neft-qaz sahəsində ola bilər, bu eyni zamanda hərbi sahədə, müxtəlif sahələrdə də əməkdaşlıq ola bilər. Yaşıl enerjini biz qeyd etdik, yaşıl kimya biz qeyd etdik, yəni ağıllı kənd, ağıllı şəhər. Bu konsepsiyalar və bu layihələr İtaliyada kifayət qədər inkişaf edib və hesab edirəm ki, Azərbaycan bunlardan istifadə edə bilər. Onlar da maraqlıdır və biz də maraqlıyıq və mən əminəm ki, cənab prezidentin səfərindən sonra bu əlaqələrin... Əsas məsələ də odur ki, bu səfərdən sonra daha nələri, hansı yenilikləri biz görə bilərik? Bəli, yəni bu səfərdən sonra yəqin ki, indi biz sizlə bu məsələləri müzakirə edərkən, hələ ki, ictimaiyyətə geniş məlumat verilməyib, indi hazırda görüşlər davam edir. Yəni, bu indiyə kimi verilən əsas xəbərlərdə, məlumatlarda, yəni neft şirkətinin rəhbərliyinin, eyni zamanda İqtisadiyyat Nazirinin rəhbərliyinin iştirakı ilə İtaliya şirkəti ilə görüşün keçirildi və burada neft-qaz sahəsində texnologiyanın tətbiqi ilə bağlı müzakirələrin aparıldığı barədə məlumat verilir. Mən düşünürəm ki, bu səfərdə bir çox mühüm layihələrə imza atılacaq, razılaşmalar olacaq və o barədə də daha geniş cəmiyyətə, ictimaiyyətə məlumat veriləcək. Cəhəm əmə, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Belə, xatırladım ki, studiyada qonağım Milli Məclisin 6-cı çağırış deputatı Ceyhun Məmmədov idi. Biz Ceyhun müəllimlə Azərbaycan-İtaliya münasibətləri barədə danışdıq.